qəmlətirəm, fala baxıram. Gördüyünüz bu darvaza Bir Qalanın Sirri filminin çəkildiyi həmin həyətin darvazasıdır. Hansı ki, filmdə bu ev, bu həyət Həkim babanın evi kimi çəkilmişdir. Burada Vidadi dayı adında bir ağsaqqal yaşayır. Kənd cəmaatı onu baba dayı ilə tanıyır. Filmin çəkildiyi illərdə o 5-ci sinifdə oxuyurmuş, müəyyən hadisələri xatırlayır. Ümumiyyətlə, film haqqında demək olar dolğun məlumatı o bizə verəcək. İndi yaxınlaşaq Vidadi dayıya görə bizim üçün nələr danışacaq və həmin illərdən geriyə qalan hansı xatirələri var. Vidadi dayı, salam. Salam, əleyk salam. Xoş gördük. Xoş gəldin, sağ ol. Vidadi, eşitdiyimizə görə siz Bir Qalanın Sirri filmi çəkildiyi vaxtlarda həmin illərdən canlı şahidsiz. Bəli, bəli, bəli. Yaddaşımda qalanların hamısını söyləyəcəm sizə. Harada, hansı səhnələr, hansı yerdə çəkilib hamısını. Allah razı olsun. Mətanət! Bəs deyirdilər sənə əcdaha udub. Yox, Elşən. Həkim baba itən gündən mən gizlənirəm. Səni və Kamran babanı axtarıram, qulaq as. Rəmlətirəm, hala baxıram. Hadi işə, usta onu gözləyir, o işə, hadi işə. O hələ gəlməyib, alçı. Sən deyirdin ki... Vidadi dayı, filmin çəkildiyi vaxtda siz neçə yaşınız var idi? O vaxt mənim deyim sən 12-13 yaşım var idi Belantinə də. 6-cı sinifə keçmişdim Belantinə. Orta məktəbdə oxuyurdum. Burada 120 nömrəli məktəbdə. İndi Hacı Zeynalabdin rəhmətlinin adını daşıyır. Vidadi dayı, necə oldu film bu həyətdə çəkildi? Yəni... Daha indi salam verişlər, ola kişilər bir-birinlə görürsən, demirəm ki, vəzifəyə görə bir-birinə yanaşırlar. Görürsən, münasibətlər olur da ki, bir-birinlə axı bir istəyən çay işləyir, çörək yedir evində, görürsən ki, ona qiymət verirdi axı. Onun mərdanəli gələk onda olub da, beləmsinə də. Ona indi dost olublar, salam mələk eliblər. Başqa yerlərdə də belə deyirlər, çəkə bilərdi, imkanı da olub da, oxşarlığı var belə. Dedi ki, sana ki, məndən sənə yadigar qalsın, gələcəyə biləsən, bu etdə çəkək, qoy yadigar qalsın da. Bir də Vidadi dayı, bu başqa rayonlarda Mincə çevirdə çəkilib səhvələmirəmsə. Görsədür də o biz oxşarlığı, bu cavanlığını da Elşənlə, mətanətin cavanlığını eksibatı. O kinoca göstərir Belantinə. Bu Qobustanda deyəsən çəkiblər onu. O şəhirli çubuq olur əlində. Göz onu. İki nəfər oynayırdı. Aramda burada Avesən rəhmətli, Cavadov oynayırdı. Göz. Orada demək ki, Leningradın artistiydi o. Belə deyirlər. Onlar ki, götür fight. O uzaq sahillərdə kinonu, Mehdinin kinonunda var. Görsədir Mazelini oynayır. Mazeli. O karantin vurur. Həmin bu artist orada da oynayır. Fight. Adım mən yanımdan çıxıb, Aleksandrdir, neydi belə, hoşum belə. Amma familiyası yadımdadır, familiyası yadımdadır qalıb. Fight. Sən bilirsən, Elçin. Andrey də, girəm anandı, yadımdan çıxıb, fight. O oynayırdı, o dağlı yerdə. Aramda da ki, Aysən Cavad o rəhmətli. Burada da ki, Allah rəhmət eləsin, onlar özləri də elə bir tarixi adamlardılar, o dövrün. Deyə bilərəm ki, hələ aslanları idilər bizim hələ teatrdə. Bildiyimizə görə o qamçı var idi hansı Elşənin əlində ki, o sizdə olub qamçı. Bəli, indi deyirəm də, gənə də deyirəm ki, ne etsin ki, hələ vaxtı gəlmişsiniz. Özə təmir işlər gəlib, aləm qarışıb. Burada mənim mindən yuxarı elə oğlumun kitabı bilir, kitabxan. Aləm qarışıb bir-birinlə. Tapmaq çətindir. İnşallah bir gün gələr, yolumuzə göstərək. Onun əli məndən muzey kimi muzeyə bir kitab deyib də ki, aparaq qoyaq, deyirəm ki, o tarixdir bu, yadigardır. Mən ölüb gedəcəm, məndən sonra nəvəm var, obusu var, oğlum var. Bir də bu filmdə çəkilən it və atın
barəsində məlumat verərdiniz, bildiyimizə görə onu? Deyəcəm sənə, bu at, olan dediyin deyirəm, mənim yaddaşımla, biraz indi yaşım ötsə də, amma yaddaşım baxma, yenə də yerindədir belən sizinlə. O atı almışlar Leningraddan götürüb gəlmişdi, hər adam da oradan ala bilməz, belə deyirlər onlar da. Bu kinostudiyanın indi direktorimi, rəhbərliyi, indi hansı yollandısa alıb götürmüşlər, o atlar dünya çempionu olurlar, belə deyirlər. O dövrdə danışıram, mənasibət dövrdə. O atları satmırlar, vermirlər. Niyə? Çünki onların axır deyişi bir belə, sən orada yer var Leningradda o atları. Bu mötəbər adamlar, demirəm, bələnsinə heyvanları, demək ki, generalların o dövrdə də istifadə elədiyi o atlar, demək ki, siyahı iləndir, siyahıyə alınmış, saylandı. Onlar öləndə, məsələn, üçün harada bir xəsarət alandı. Məsələn, cıdır atlarıdır bunlar, cıdır, qaçan. Buradan deyirəm sənə ki, Elşən bəlkə 5-6 dəqiqə gedir. Dedi, buradan aşağı qalan yanından yol var, görürsən, bağların içi ilə gedirdi, 5 dəqiqə sürürdü atlı. Gedirdi, çimirdilər, gəlirdilər, özləri də hələ vaxt olur ki, qurum, mən bir dəfə də mən gedmişəm onlarla. Onlarla? Hə, belə içində bir dəfə, atla yox, ayaqla da belə 50 ilə gediblər, belə mən də gedmişəm, belə çimmişəm. Bir daha da neçə ay çəkdi filmin çəkilişini? Noruz bayramından sonra idi, bahara üzü belə gəlirdi, bahara gəlirdi. Deyim sənə ki, başlayır sentyabraya edən, oktyabraya edən havalar, mənim üçün yağış olmayanda... Təqribən 5 ay falan. Ay sağ ol da, yağış da olmayanda, hava necə deyərlər də, sakit olanda, mülayim kürək zad olanda, görürsən, bəlkə kürəkdə zad da işləmirdilər, beləndinə. Mülayim kürək beləndinə əsəndə, görürsən... Aktörlər burada gecəlik qalır. Deyə, bax, burada bizim o vaxtları deyəcəm sənə də, bundan sonradan düzəlmişik. Taxta bənd deyirlər, beləndinə. Kilafərəngi deyirik, yerli deyirləndə, belə, loru deyirləndə, beləndinə. Hələləri vardı, yatıb qalırdı da burada, gedmirdi şəhərə. Demək ki, hazır da yatıb burada, budur da yatıb burada. Ona öp, burada, taxtı bərddə beləndir. Sonra epizod deyəcəm sənə, mənim yanımdan çıxdı bayaqları. Bir epizod da var, dendroparkda çəkiblər. Bir epizod da var, deyəcəm sənə, bu aşağı dairə bir qala yoxdur. İndi deyişim onun ki, orada görsədir, qumluq deyə, əncir ağacı var, belə görsədir, orada. Həmin o yerdə görsən ki... Bir də o tövlə haradaydı bu həyətdə? Bu həyət çox dəyişib, dəyişib. Düzəlmişdilər, deyə, həmin orada, deyə, kimdə? Qapıdan girən. İndi, son onun yerində indi hamam tikilib, deyə, o tərəfdə, azarın odamında. Orada. Həyətin həcmi nə qədər təqribən o vaxt? Nə bilim ki, soğut saat belə olardı da, təxmini də belə də, kisi yerdir ki, o vaxt belə idi də, qərdəşə olur. İndi daha da balazılaşır. Deyirsən, deyirdi, o vaxt kənd əhli, qovum qərdəş, hamısı bir ərazi götürürdülər, əm yoğluyub, ay yoğluyub, bir yoğluyub, rayon yerlərində də belə bir şeylər var. Görürsən, qovumda. Amma o vaxt başqa aləm idi, indi başqa aləm idi də, belə sinirə. Vidadi dayı, filmdə görürük ki, məscidin minarəsi var, əlavə günbəz. Onlara indi baxıram, hazırda məsciddə yoxdur. Onlar necə olub? Yoxdur, indi bana deyəcəm, bunundakı günbəzi idi, bunun binarası olub. Belə deyir, bizim Allah rəhmət eləsin, Əbli müəllimi, Filologiya Akademiyyəmizin Əblifəz müəllimi, onun xidmətləri böyükdür, qardaş xanım, aslan o. Onların dediyini deyirəm, biri arkeolog idi, biri filolog idi. Görürsən, deyir burada, o vaxtları Qızıl Ordu bura hücum eləyəndə bu məscidin özünün böyük həzmi olub bu məscid. Sonra bu Fərux Yasarın dövründə 15-ci əsrdə qısaldı bu amuni, dağınıqdan sonra təzədən bərpa olunub bura, bərpa olunub. Bildim. Minarəsi olub yanda, minaranın yeri qalmış idi. Mən uşaq idim 54-55-ci illərdə, birinci, ikinci, görürsən uşaqlıq illərdə qaçdı tutdu, oynayırdı belə. Bana belə beləncəyinə dairəvi böyük bir həzimli özürü qalmışdı, haradasa bir metrə yaxın, belə bir metr də olmaz da, metrdən aşağı, o dillə minaranın yeri olub. O alimlərin dediyini deyirəm, onların dövsən ki, Onların demək təcrübəsi ilə... Bir də günbəz də... Günbəzi də ki, maket düzəldib qoymuşdular, orada böyük maket. Yəni ki, ola bilən onların əlində də əsas var, yəni minarəsi olub bu məscidin vaxtı ilə. Sonra ki, da hücumlar, yadəlilik qalçıların bura görsən, Mongollar hücum eləyib, görsən, Qızıl orada hücum eləyib, Teymurlar. Onun üçün ola bilər, ona əsasən onun üçün minarəni qoyub. Minarə əlif, mən özüm görmüşəm, taxtadan düzəldib qoymuşlar mənə. Maket kimi. Maket kimi beləncinə, özü böyüdmüşlər. Belə bir hündürlüyü var idi, böyüdüm, mənə mələvədə eləyib beləncinə. Bir də bir dədə, bu Mətanət Bacır rolunu oynayan var. Tamara Kokova. O, bilgimizə görə sağdır, mən də oynayam. Bax, mən deyirəm sənə də, sirən günlərdə mən fırlatdım birdən kanalı mən başqa yerə, baxdım 5-6 dəqiqə, gez idi. Gördüm, baxıram, görürəm,
Belə deyir ki, Tamara, elə görürəm ki, jurnalistundan müsahibə götürür bərabərinə. Və Tamara Kokova, ya rədilsən, vasiyyəti, patom priyəxil, gəldim istədən Şimalı Vladikavqaza da, Şimalı Asiyyətiyə də, belə indi orada yaşayır, deyəsən. Bələnsinə. Neçə yaşı var indi? İndi 90-a yaxın deyir, deyirsən, ha, valla. Allah ömür versin. Ha, valla, deyirəm görsədi, belə də ortaq alıb da, yaşdaşı yaşdır. Həmin o... Hazırlıqlar süjetdə filmdən səhnə verməmişdir. Amma yox, bilirsən, mən tez evində baxsaydım, bilmirdim axı ki, belə bu kanalda belə bir şey gedir. Təsadüf edin, fırlatını gördüm, elə 5-6 dəqiqə baxdıq, bir 10 dəqiqə çəkdik. Onu axtarı tapmaq lazımdır. Danışlıq zad elədi özü beləsin, keçmişdən, filmlərdən, hara dəvət eləyiblər belə. Sonra mən fırlatdım, elə bizim öz Bakı kanalımıza, xəbərlər başlayırdı, görüm yeniliyi nə var, bizim xeyrimizə nəyə qoyub, nəyə götürmək lazımdır. Gələcək Allah sizə ömür versin ki, yəni bizi məlumatlandırırız. Bizim də məqsədimiz elə budur ki, bu tarixi filmlərimizi, yerlərimizi təfaq göstərək, gənc nəsil görsün, faydalansın, yəni, bilsinlər belə yerlər var. Bilirsən, bu maraqlanmaq lazımdır, tək mənim mənimlə yox, məsəl deyirəm də. Gedin, şovalanı da çəkmək lazımdır. Təbii ki, biz bacardığımız qədər filmlərin... Orada da tarix abidələr var, onları da bilsən ki, təzələmək lazımdır, daha yeniləşdirmək lazımdır. Təbii ki, indi insanlar bizə də məlumat verirlər ki, mən tanıyıram filan, gəlin, çəkin, bizə gelib çəkin. Ay, səhərə lazımdır. Elçin, məsələn, qardaşımız sağ olsun. Bir də ki, bilirsən, sağ olsun, Elçin, Elçin, əvvəldən mən neçə ildə dostluq eləyir, salam belə şey eləyir. Allah onu qorusun, o da həvəskarın başqa, bilirsən, həm sadədir, həm də ki, çox bilirsən, mən buna qiymət verirəm. Araşı, incəsənət, demək olar ki, mədəniyyət adamıdır bu. Baxıram, araşdırır, tapır, çıxır. Məhdud insanlar. Məsələn, dünyasını deyişənlər var. Məsələn, tapıb çıxardın, istəfə, mən özüm də baxıram, görürsən, deyirəm, la, Elçin, nə yaxdır, görürsən. Yəni ki, demirəm, ömrünü də sərf eləyir. Haradasa, vaxtını sərf eləyir, neysə aydınlaşdır, çıxardır belədcəyinə. Təbii ki, düzdür, lazımdır bunlar. Allah ömür versin sizə də, çox sağ olun. Sağ ol, sağ ol. Dolğun məlumat verdiniz. Sağ ol, oğlum, sağ ol. Bizi məlumatlandırdınız, inşallah yenə görüşürük. Sen gidilen durmasın ahır gelsin.